Bu yaxınlarda şair İslam Səfərlinin həmkarı Mirzə Ələkbər Sabirə həsr etdiyi bir şeirlə rastlaşdım. Həmin parça dahi satirikimizin doğum günündə yazılıb və şeirdən qısa bir hissəni sizə oxuyum. Müəzzəm heykəlin güldü Sabirim, bugün nə sevimli gündü Sabirim. Müəzzəm sözünün mənası əzəmətdir, böyük, möhtəşəm deməkdir. Klasik ədəbiyyatımızda isə bu kəlmə əsasən başqa formada işlənir. Görkəmli ədib Məhəmməd Füzuli müəzzəm sözündən hörmətli, ehtiramlı, alicənab anlamında istifadə edib. Sizə də hər zaman müəzzəm şəxslərlə qarşılaşmağı arzu edirəm. Hələlik.